Rəfasızlıq görən kimi tez dəyişir əhvalımız, etibardan söz düşəndə sərçələrdir misalımız. Sarı bülbül tovuz quşu gəlib gedib neçə-neçə, ən vəfalı sədaqətli demə oymuş o boz sərçə. Yaxşı gündə, yaman gündə, xoş günümüz sərçələrlə, dərsəlimiz sərçələrlə, düyünümüz sərçələrlə. Toy düyündə əldən tutan, qol qaldıran sərçələrdir, yaz günündə ön cərgədə mafa tutan sərçələrdir. Dünya təndir, işə bax ki, yaxşı bişən gəlmələrdir, ortalıqda bada gedən, kütə gedən sərçələrdir. Göz öyrəşir, adət olur, dəyərini unudursan, kimə sevgi, kimə diqqət, qədərini unudursan. Uzaq qohum sevən ürək, yaxın qonşu havar kömək. Uzaqla qan qohumuyuq, sərçələrin qədrin bilək.